أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم. O zaman biz size göre denizi yardık, sizi hilas ettik ve Firavun'un taraftarlarını gözünüzün kabağında denizde batırdık. Biz Musa'ya qullarımla birlikdə gecə yola çıx. Əsanı suya vurmaqla onlar üçün dənizdə quru yol aç. Düşmənin sizə çatmasından qorxma, çəkinmə, deyə vəhy etdik. Firavun öz ordusu ilə onları təqib etdi və dəniz onları qaplayıb batırdı. Biz Musaya əsanla dənizə vur deyə vəhy etdik. Dəniz dərhal yarıldı, 12 yol açıldı və hər biri nəhəng bir dağ kimi oldu. O birilərini də ora yaxınlaşdırdıq. Musa və onunla birlikdə olanların hamısını xilas etdik. O birilərini isə suya qərq etdik.